Dəhliz izləyicilərimizə sabahınız xeyir olsun. Xırdalan şey. şəhərində yeni bir mənzil çəkib sizə təqdim edirəm. Şəxsi istifadə üçün təmir edilmiş. Xırdalanın mərkəzində Qazlı Kubçalı 12 mərtəbəli binanın 5-ci mərtəbəsində güncə düşməyən 2 otaqdan 3 otağa düzəlməyə yel çəkən mənzildir. Geniş ölçüdə qonaq otağı qalıb təqdim edirəm sizə. Sənədə kubçadı kubçosu əldədə dövlət tərəfindən ipoteka ayrılan müştərilər mənzil ipoteka yolu ilə əldə edə bilərlər. Yığım sahəsi 100 kvadratdan ibarətdir. Qiymətə mətbəx mebeli, dəhliz mebeli daxildir. Digər bütün əşyalar çıxacaq. Yenidən qonaq otağına baxaq və digər otaqlarla tanış olaq. Burada yerləşir birinci yataq otağı, normal ölçüdə. 2 heyvanı var. Yataq otağı ilə tanış olduq. Daha sonra sanitar qovşağı aksesuarların hər biri quraşdırılıb. Yaşaqlı mənzildir, mətbəx mebeli burada yığılıb. Nağd pula satılır. Yalnız rəsmi şəkildə iş yeri olanlar və banka müraciət edib dövlət tərəfindən ipoteka ayrılan müştərilər bu mənzili ipoteka yolu ilə ala bilərlər. Burada yerləşir mənzilin girişi, dəhlizdə olan mebel qalır və sonda gəlin tanış olaq e, digər. Burada yerləşir mənzilin növbətçi otağı, geniş yataq otağıdır. Bu otaqdan eyvana çıxış da var. Ətraflı bizim YouTube kanalımızdan olub, biz Instagram və TikTok səhifələrimizi izləyə bilərsiniz. Buyuna bu qədər, təşəkkür edirik. Sağ olun.